Kazakhstan and Azerbaijan that have are also complicit. Böyük Britaniya parlamenti Rusiyaya qarşı sanksiyalar haqqında qanuna dəyişiklikləri təsdiqləyib. Dəyişikliyə əsasən sanksiyalar geniş fərdlərə və şirkətlərə qarşı məhdudlaşdırıcı tədbirlərin tətbiqinə icazə verəcək. Rusiyaya qarşı əvvəlki sanksiya rejimi Britaniya hökumətinə yalnız Ukraynanın sabitliyinin pozulmasında birbaşa iştirak edənlərə qarşı tədbirlər görməyə imkan verirdi. Lakin parlamentin üzvlərindən biri Rusiya ilə yanaşı Qazaxstan və Azərbaycana da sanksiyaların tətbiq edilməsinə çağırış edib. Bu fikrini Azərbaycanın hazırda Rusiya ilə olan yaxın əlaqələrini sitat gətirib. Deyəsən xanım parlamentarinin diqqətinə çatdırmaq gərəkir ki, Azərbaycan dövləti öz müstəqilliyini əldə edə bilmək üçün Rusiyanın xələfi SSR tərəfindən 90-cı ilin 20 yanvarında böyük qırğına məruz qalıb. Cəmi 2 il sonra yenicə yaranmış Rusiya Federasiyasının dəstəyi ilə Azərbaycan ermənilər tərəfindən təcavüzə məruz qalıb. Eləcə də Rusiya dövlətinə məxsus 366-cı motoatıcı alayın ermənilərlə birlikdə Xocalıda hansı vəhşiliklərin törətdiyini xanım parlamentarinin bilməsində fayda var. Rusiya ilə yanaşı Azərbaycanda da sanksiya tətbiqi haqlı olaraq sosial şəbəkələrin Azərbaycan segmentində gülüşlərə səbəb olub. Rusiyanın davam edən 30 illik Qarabağ problemində hər zaman Ermənistanı dəstəkləməsi, Azərbaycanla daim konfliktdə olması heç kimə sir deyil. Yaxşı olardı, xanım parlamentari hazırda çətin vəziyyətdə olan Ukraynaya daha qətiyyətli və real olan addımların atılması üçün Britaniya parlamentində təkliflər səsləndirsin. Can be sanctioned by this government. Could she clarify that and clear that up? And the second thing is, it's not just Russia, but it's the jurisdictions like Kazakhstan and Azerbaijan that have